Yayım sponsoru Sopsan Boyaları. Alo. Ayda, necəsən? Salam, yaxşıyam, çox sağ ol. Sən necəsən? Yerim məlum mağazindəyəm, Mustafa Tayyətdə. Sən yaxşısan, Ayda? Mən, hə, yaxşıyam. Nə olub ki? Onda sən olanlardan xəbərin yoxdur. Başa düşmədim. Hansı olanlardan? Yox, məndən eşitmə, sonra danışarım. Günay, bir dəqiqə. De görüm, nə olub? Nə xəbər? Eşitdik ki, Kənan qız qaçırıb. Nə? Nə deyəcəkdim mənə? Tezliyə mən şirkətə gedirəm, axşam Qazaxıstana uçmalıyam. Onlar həll eləmədilər özləri məsələni. Yox, gələk özüm gedəm. Nə vaxt qayıdacaqsan? Bilmirəm, Nigar, bilmirəm. İşlər nə vaxt qutarsa onda, dəqiq bilmirəm. Hə, nə üçün çağırmışsan mənə? Nə deyəcəkdin? Dünən Azad gəlmişdi yanıma. Evə gəlmişdi? Yox, iş yerimə. Bəs niyə qovmadın onu? Nə özdən gəlmişdi? Necə qovum? Xalamın oğludur. Bunu demək üçün çağırmışsan məni bura. Mənə Azaddan danışma. Görmədin, nauka çıxartdı. Kemal, xahiş edin. Bircə dəqiqə mənə qulaq as. Nəyə qulaq asın, Nigar? O zibilə görə mən Kənanla üz-göz oldum. Mən oğluma yaxınlaşmaqdansa, əksinə, məni oğlumdan uzaqlaşdırdı bu Azad. Narahat olma, Kemal. Kənan səni çox istəyir. Zamanla hər şey ötüb keçəcək, hər şey yaxşı olacaq, narahat olma. Nigar, mənə bir də o Azaddan danışma. İstəmirəm, qulaq açmaq istəmirəm. Hər halda bir bacı kimi səndən nəsə xahiş etməyə ixtiyarım çatır. Xahiş edirəm. Azadı evə qaytaraq. Bunu sənə kim deyib?
da telefonu Kenan. A kızım. Ata, haradasan sen? Şirketteyim, ne olup ki? Sesin niye böyle gelir? Haberim var olanlardan. Kenan kız kaçırdı. Ne? Görürsen de ata, görürsen onun elədiklerini. Ben Kenan'ı bayağı şirketin hayatında gördüm. Bunu sana kim deyip? Kız zeng eləmişdi, o dedi. Kenan beni bir haber elədi, indi hamı bizden danışır. Kenan'a da zeng eləm, telefonumu götürür. Sen sakit ol kızım, sakit ol. Hiç kese de hiç ne deme. Eğer deyilenler düz olsa... Kenan'ın başını ezeceğim. Ne görsen deli olmuşsan. Onun bana dediği sözden sonra... ...ben onu nece geri kaytarım? Bilirim. Her şeyi yaxşı bilirim. Ama çok peşmandı. Özü gelip yalvardı sana. Dil töktü senin için. Yok. Yalvarmak için gelmemişti. Sadece peşmandı. Dediği sözlere göre çok peşmandı. Senin de ona yazığın geldi de. O elədiklerinin cezasını çekir. Hele benim bildiğim budur. Allah bilir gizlinde ne kadar işleri var. Gör, sen adamları tanı, tanı. De, getirdiklerin bizim başımıza oyun açır. Kemal, xahiş edirəm. Kemal, sen axı böyüksən, bağışlamağı bacarmalısan. İnsan da bir səhv eləyib. Hansımızın səhvi yoxdur ki belə baxanda? Səhv eləyib? Düz deyirsən. Biz də səhv eləyirik. Amma o başından böyük qələt eləyib. Əclaflıq eləyib. Mən o əclafı bundan sonra necə bağışlayım? Sən də onu başa düş də. Gülnarənin onu qovdurmağı ona pis təsir eləyib. O küçük özü yaxşı bilir nəyə görə qovulub. Kemal. Anam gedəndən sonra başımıza nə qədər bəlalar gəldi. Anamın yadigarı olan saraya sahib çıxa bilmədik. Başa düşmürəm indi. Bunu sən mənim başıma vurursan. O saray mənim qızımın həyatını xilas elədi. Bilirəm. Demək istədiyim odur ki, biz anamın qoyub getdiyi heç bir şeyə sahib çıxa bilmədik. Azad da bu evi anam gətirmişdi. Heç olmasa... Anam qaydana qədər Azad bu evdə qalsın. Mən bundan sonra ona inana bilmərəm, Nigar. Çünki o öz inamını itirib. Yadından çıxıb anam bizə nə deyirdi? Deyirdi ki, ailə dəyərləri hər şeydən üstün olmalıdır. Bax, indi həmən məqamda. Arada anamın, xalamın xatiri var. Heç olmasa onlara görə. Kemal, sən bizim böyüyümüzsən. Bağışlamağı bacarmalısın. Xahiş edirəm. Mən səndən bir bacı kimi xahiş edirəm. Azadı bağışla, geri qayıtsın. Kemal, mən əminliklə deyə bilərəm. Anam da burada olsaydı, onu bağışlayardı. Gəl valideynlərimizin adına layiq hərəkət edək. Kemal, xahiş edirəm. Yaxşı. Yaxşı, qoy gəlsin. Çağır, sən onu əməlli başlı başa sal. İşdin? Bir də belə qələt eləməz. Yaxşı, indi mən şirkətə gedirəm. Onu çağır ki, tez gəlsin, mən onunla danışım. Yaxşı? Gör. Mən bunu sənə və anama görə elədim.
Çox sağ ol. Bu ev sənə əmanətdir. Sağ ol. Azad, necəsən? Salam, Nigar, necəsən? Yaxşıyam, çox sağ ol. Nigar, nə edin? Kamalla danışa bildin? Hə, danışdım. Səni gözləyir şirkətdə, mütləq ged. Şirkətə? Nigar, sən Kamalla nə danışdın ki? Azad, sən narahat olma. Necə lazımsa elə danışmışam. Amma sən ləngimə. Mütləq indi dur, ged şirkətə. Axşam Kamal Qazaxstana getməlidir, bir neçə gün burada olmayacaq. Get-gir vaxtında səndən danışsın, məsələni həll eləsin, yaxşı? Yaxşı, yaxşı Nigar, mən indi gedərəm ora. Hə, bir də Nigar, yaxşı ki, sən xalamın yerində varsan. Azad, anam qayıdacaq. Hə, əlbəttə, əlbəttə, inşallah. Yaxşı, dur get şirkətə. Özün də bir də belə səhvlər eləmə, işitdin? Səni daha müdafiə eləyən deyiləm, axırıcı dəfə olsun. Sağ ol, Nigar. Yaxşı, hələlik. Yenə zəni çatmır. Haradadır bu? Deyəsən, sənə dediklərim dərs olmadı, hə? Başa düşmədim, bu nə ilə mənim? Sən utanmırsan, sən nişanlı adamsan. Nə saymamazlıq eləyirsən? Bir dəqiqə, nə eləmişəm bəyəm mən? Ay, nə eləyəcəksən? Gedib qız qaçırtmışsan. Qorxmadın ki, mən bunu bilsəm nə olar? Ya, bu söz söhbətləri kim çıxardır? Kim görür mənə qız qaçırmışsan? Mən qızla da qaçırmamışam. Amma cəmaat başqa şey deyir. Qəllət eləyir cəmaat. Tərbiyəli danış. Mənə də aydan dedi. Bilmirəm sizə kim nə deyib. Kim nə deyirsə hamısın yalandır. Mən qızla da qaçırmamışam. Heç Lalədən də xəbərim yoxdur. Həm də mən qız qaçırdanam burada nə edirəm? Yayım sponsoru Sopsan Boyaları. Dövlətin nədə bu? Niyə yürür abi üçün? Thank you.
Lale hansı Lale'dir? O sizin evde yaşayan Lale. Yox, bu birimin tələbəsidir. Onun da adı Lale'dir. Uzun söhbətdir. Sənin onunla nə əlaqən var? Elxan müəllim, mənim onunla nə əlaqəm ola bilər? Mən də evlərindən eşitdim ki, məhəllədən qızı qaçırdıblar. Başa düşmədim, niyə onda səndən şübhələnirlər? Deməli, aranızda nəsə olub, hə sizin? Alo. Alo, Kenan. Lalə? Lalə, sən haradasan? Kenan, bilmirəm, mənə qaçırdıblar, bir dənə evdə saxlayırlar. Çox qorxuram, mən onlar tez gəl. Sakitləş, sakitləş. Sən haradasan, yerini bilirsən? Kim var yanında? Bilmirəm, Kenan, heç nə bilmirəm. Bir nəfər var idi. Onu da vurdum başından yaralanıb. Qorxuram, mən tez gəl. Yaxşı, Lalə, sən sakitləş. Olduğun məkanı mənə bir dənə göndər. Yaxşı, mən indi gələcəm ona. Özün də heç yerə getmə. Yaxşı. Yaxşı, indi göndərəm, yaxşı. Kim idi o? Gördünüz, məni günahlandırırdınız. Lalə dedi, mən bir yerdə gizlədirlər, heç özümü də tanımıram. Telefon tapıb bir tərzən gəlib. Mən indi ora gedirəm. Deyəm, mən də gedirəm. Siz ara gedirsiniz? Demirsən ki, sənin günahın yoxdur. İstəyirəm, hər şeyi öz gözümlə gördüm. Gəl, gedəm mənim maşınımla. Tez edin, bak. Yerində. Qızını mənə vurmağına bax. Bir də belə hərəkət eləsən, öldürərəm səni. Bırax mənə, çıxıb getmək istəyirəm. Kəs səsini. Necəsən? Nə bilim, belə də. Nə olub, ağrıyan yerin var? Yox, narahat olma. Yaxşıyam. Nigar, sən Kemala nəsə demirsən? Nə barədə? Bilirsən, mənlə yaxşı davranmağa başlayıb. Burada təəccüblü nə var ki? Aygün, əslində elə belə də olmalıdır. Aygün, hər xırda şeyə görə bir-birimizi qırmayın. Nə bilim, insanı da yəqin səhvim başa düşüb. Amma mən heç nə deməmişəm. Yaxşı, mən çıxıram. Nəsə istəyirsən, gələndə sənə nəsə alın? Yox, yox, çox sağ ol. Heç bir şey lazım deyil. Kimdir? Aydandır. Alo. Nigar, Kenan qız qaçırıb. Bu nə deməkdir? Sən haradan bildin? Bunu mənə siz deməliydiniz. Mən ondan bununla niyə eşidirəm bunları? Kenan mənim nişanlımdır. Yaxşı, mən çıxıram. Çıx. Bu niyə mənim yanımda danışmadı? Tək deyildim, ona görə cavab verə bilmirdim. Sən haradan eşitmişsən? Bunu haradan eşitməyimin nə fərqi var ki? Sən mənə de görün, belə bir şey var yoxsa yoxdur? Aydan, bilirsən... Nigar! Sən mən sualıma cavab ver, qaçırıb ya qaçırmayıb. Sən mənə söz vermişdin, demişdin ki, Kenan nişan ata bilməz. Hələ ki, heç bir şey dəqiq deyil. Bilirsən, bu biraz qarışıq məsələdir. Sən mənə heç nə izah eləmə, siz amma zeynisiniz. Amma sən Kenana dinlər ki, mən bu işi belə qoymayacaq. Kenana hər şey peşman eləyəcəm. Of, Kenan, of!
çağır Kemal. Kemal. Kemal, and olsun ki ben hiç sənə qəsdən eləmədim. O gündə Gülnariyə zəng vurub hədələmsəm. Bax, yenə yalan danışır Kemal. Hə, düzdür, mən zəng eləmişəm ona. Amma hədələmək nədir, o hardan çıxdı? Mən onu hədələməmişəm. Sadəcə dedim ki, olanları sənə düz danışsın. Kemal, bax, vallah o qız hər şeyi məhv elədi. O mənim bu şirkətdən uzaqlaşdırmaq istəyirdi. Elə ona görə də mənə şər atdı. Azad. Mən səni bunları danışmağa çağırmamışam. Kemal, Nigar sənə nə deyib bilmirəm. Amma mən hər şeyi Nigara danışdım, olduğu kimi. Sən də Nigarın ürəyinin yumşaqlığından istifadə eləmsən. Yox, yox vallahi, o nə deməkdi Kemal? Azad, səndən hələ də zəhləm gedir. Amma Nigar mənə bəzi həqiqətləri dedi. Mən də onu fikirləşirəm. Nigar mənə dedi ki, səni geri qaytarım. Ondan danışana qədər mən fikirləşirdim ki, harada səni görsəm, qabağıma çıxsan, öldürəcəm. Amma Nigar düz deyir. Anam buradan gedəndə səni bizə əmanət eləmişdi. Mən anamın xətrinə. Eşidirsən? Anamın xətrinə. Sənə heç nə eləmirəm. Çox sağ ol, Kemal. Çox sağ ol. Allah xalamın da canını sağ eləsin. Özü burada olmasa da amma böyüklüyü var. Bir daha sağ ol. Amma bu demək deyil ki, mən sənə bağışladım. Sənə elə gəlmir ki, mən səndən çox sakit danışıram. Qəribə gəlmir. Mən səni buradan göndərirəm. Özdə bir dəfəlik. Məllim, salam. Bağışlayın, narahat edirəm. Bu qız heç rahat oturmur evdə. Otağı da döşdü, dağıtdı. Bayaq qaçmağa çalışdı. Gözü bayına tutup saxladım. Baş üstə. Siz indi gəlirsiniz. Yaxşı, yaxşı. Gəlsəydi canım, qıtarardı. Baba, başa düşmədim. Kemal, məni hara göndərirsin? Amma göndərməzdən əvvəl şərtim var. Nə şərt? Nə şərtdir Kemal? Azad. Anama görə, xalama görə sənə heç nə eləmirəm. Bir də mənim ailəmin ətrafında dolanma. Ya mən indi səni göndərdiyim yerdə adam kimi işləyirsən, ya da bir də heç vaxt mənim qabağıma çıxmırsan, heç vaxt.
Kemal, sen beni hara gönderirsen ki? Hara gedirəm mən? Birazdan mən gedirəm. Kazakistan'a. Sen de benden gelirsin. Ama bir daha oradan geri kayıtmayacaksın. Kemal. Şimdi sen beni sürgüne gönderirsen. Sürgüne niye? Sen orada işle temin olunacaksan. Burada nece işlemişsense orada da işleyeceksin. Yaxşı Kemal, bəs birdən mən bunu qəbul eləməsəm nə olacaq? Yola çıxdı. Gedə bilərsən. Əgər qəbul eləməsən. Amma onu bil ki, getsən bir də dönüşün olmayacaq. Mən sənə sonuncu şans verirəm. Bir saat vaxtım var. Düz bir saat. Get fikirləş. Lalə. Aygül xanım, niyə düşdünüz? Özüm gətirərdim nə lazım idi. Lazım deyil. Mən xəstəyəm. Yayımın sponsoru Sopsan boyaları. Yox, bağışlayın. O mənə də demədim. Mənə bax. Nigar məndən nəyi gizlədir? Başa düşmədim. Nigarı deyirəm. Məndən nəyi gizlədir? Dünən də otaqda olanda səs-küy gəlirdi. Kənanla nəsə danışırdı. Sonra da Aydan zəng elədi. Mənim yanımda danışmadı. Çıxıb otaqdan çöldə danışdı. De görüm nə baş verir? Məndən nəyi gizlədir Nigar? Bilmirəm axı. Necəyəm bilmirəm? O boyda səs-küydən sən heç nə eşitmədin, hə? Tez ol, de görüm nə baş verir bu evdə? Aygün xanım, sizə əsəbləşmək olmaz. Məni sən əsəbləşdirirsən. De görüm nə baş verir? Kənan. Nə Kənan? Kənan Laləni qaçırdıb. Yerini heç bilmir. Nə? Azad gəlmişdi yanıma. Nə? Azad? Niyə gəlmişdi? Yəni, necə gəlib? Sən onu şirkətdən qovmuşdun. Hansı üzlə gəlib bura? Sən narahat olma. Mən onsuz da onu bağışlamayacaq.
Qulaq astın ona. Sənə necə təsir eləyə bildi? Məndən nə dedi? Günara, səndən heç nə demədi. Narahat olma. Mən özüm onu çağırmışdım. Kəman, niyə çağırmısan? Axı sənə dedim, mənə zəng elədi, hədələdi məni. Təkcə məni yox, elə səni də hədələdi. Dedi, Kəmalı məhv eləyəcəm. Qələt eləyir. Onun başı üçün deyil. O bizə heç nə eləyə bilməz. Sən mənə inanmırsan? Söhbət inanıb inanmamaqdan getmir, Günara. O nə sənə, nə mənə heç nə eləyə bilməz. Amma məncə bu qədər əmin olma. Əminəm. Nigərə yalvarıb ki, Kamala de məni bağışlasın, mən peşman olmuşam. Sən də onu bağışladın. Sənə bu qədər pislik eləyən adama təzdən necə etibar eləyə bilərsən? Nəysə. Mən bu şirkətdə bir dəqiqə də olsun qala bilmərəm. Günara, mən sənə deyirəm ki, mən onu şirkətə gətirməyəcəm, onu bağışlamayacam. Başa düş, o mənim xalam oğludur. Mən onu Qazaxıstana aparıb, oradakı işlərimi ona verəcəm. O baxacaq. Bir də bura qayıtmayacaq, heç vaxt. Sən onun üzünü görməyəcəksən. Başa düşmədim, necə yəni Laləni qaçırdıb? Mən də Nigar xanım danışanda eşitdim. Kənan evdə idi, dünən də evə gəldi. Hara qaçırdıb Laləni? Heç kim bilmir. Heç kəsə də heç nə demir. Mənim başıma gələnə bax. Kənan axı o qızla nə işi var? Mən demişdim ki, mənim evdə subay oğlum var. Aygün xanım, həyəcanlanmayın. Necə həyəcanlanmayım? Görürsən Nigar mənim başıma nə oynatır? Sən bilirsən qız qaçırtmaq nə deməkdir? Yaxşı Nigar, yaxşı, sən görərsən. Bəs bu bağışlamaq deyil nədir, hə Kəmal? Sənə bu qədər pisliyi eləyən adama necə etibar eləyə bilərsən? İndi Azad sənin etibarlı adamın oldu. Mən sənə yenə də deyirəm, mən ona etibar eləmirəm. Mən ona bir iş tapşırdım ki, başını qatışdırsın. Belə daha yaxşı olar, bizdən uzaq olar. İnana bilmirəm, heç inana bilmirəm. Azad əclafın biridir. Sənin ailəni dağıtdı, amma sən hələ də ona sahib çıxırsan. Mən ona sahib çıxmıram. Mən Nigarla məsləhətləşdim. Və özüm də belə qərara gəldim ki, onu özümdən, şirkətdən, ailəmdən, səndən də uzaq saxlayım. Rədd eləyim onu burdan. Üzüyü çıxarmısan? Nə? Çıxardıb sahibinə verdim. Günara, mən inana bilmirəm. Niyə inana bilmirsən? Mən sənin kimi eləmədim. Mən eləmişəm ki? Mən başım çıxmır, sən Azad haqqında niyə bu qədər fikirləşirsən? Mən ən düzgün olanı elədim. Bir yandan da fikirləşirəm ki, əgər onu göndərməsəm, başımıza çox bəlalar açacaq. Nəysə, görürəm ki, mən tələsmişəm. Peşman olmayacaqsın günlərim. İndi deyirsən, mən küsülü yola çıxım. Amma bir gün peşman olacaqsın. Günara, mənim başım çıxmır, sən Azada niyə bu qədər fikir verirsən? Onsuz da mən onu rədd eləyəcəyim, uzaqlaşacaq bizdən, sən onun üzünü bir də görməyəcəksin. Məni yola salmayacaqsan? Eyv yox, əsas bu deyil. Əsas odur ki, sən üzüyü barmağından çıxarmasan. O bir işlər düzələr. Yaxşı. Salamat qal, əzizim. Görüşərik.
açın qapını. Eşidirsiniz, açın qapını. Nə olur, açın. Yayımı sponsoru Sopsan Boyaları.